Salam əziz dostlar, hər vaxtınız xeyirli olsun. Diqqət etmeniz lazım olan mövzular silsiləsindən növbəti bir sizə mövzu izah edəcəm. Bu mövzu isimlə bağlıdır. Belə bir cümlələr var. Məsələn, almasın, heyvasın, narın, görmədim. Cümləsində deyir ki, altından xətt çəkilmiş sözlər ismin hansı halındadır? Yəni, almasın sözündə heyvasın sözü və narın sözü ismin hansı halındadır? A variantı, məsələn, ismin hansı halındadır deyə bir sual var. A variantı deyir ki, adlıq. B variantı deyir ki, yiyəlik. C variantı deyir ki, qeyri-müəyyən təsirlik. D variantında deyir ki, müəyyən təsirlik. Müəyyən təsirlik. Bunu əksər şagirdlər qeyri-müəyyən təsirlik kimi götürürlər. Amma əslində burada almasın, heyvasın, narın sözləri müəyyən təsirlik haldadır. Cavab müəyyən təsirlik haldadır. Niyə? Çünki təsirlik hal uşaqlar. Təsirlik hal neçə ilə bölünür? 2 ilə bölünür. Müəyyən təsirlik hal, bir də qeyri-müəyyən təsirlik hal. Müəyyən təsirlik halın şəkilçisi I üstü 4, bir də bitişdirici samitlə işlənir, N üstü 4. Qeyri-müəyyən təsirlik halın şəkilçisi yoxdur. Burada adlıq halda niyə götürür? Bəzi uşaqlar da bunu adlıq halda götürür, bəzi uşaqlar bunu qeyri-müəyyən təsirlik halda götürür, yanlışlıqla. Niyə adlıq halda götürürlər? Deyirlər ki, müəllim, alma, alması, burada N bitişdirici samit var. Nə? Görmədim almasın. Sonra deyirlər, müəllim, heyva sözü var. Heyvası mənsubiyyətdir, N adi bitişdirici samitdir da. Sonra deyirlər, nar sözün köküdür, I mənsubiyyətdir, N bitişdirici samitdir. Buna görə biz adlıq götürürük. Xeyr, buna görə adlıq götürmək olmaz. Niyə? Çünki niyə görə qeyri-müəyyəni götürmək olmaz? Çünki uşaqlar deyirlər ki, müəllim, biz ona görə qeyri-müəyyən götürmüşük ki, almasını, heyvasını, narını görmədim kimi düşünə bilərəm. Əslində bu da yanlışdır. Niyə görə bu da yanlışdır? Çünki qeyri-müəyyən təsirlik halda olan sözlərin şəkilçisi yoxdur. Yəni, şəkilçisizdir. Şəkilçisizdirsə, buradakı N nədən ötəri artırılıbdır? Ona görə artırılıbdır ki, bu N-da ona görə artırılır ki, N bitişdirici samitin funksiyasını deyək. N bitişdirici samiti sait ilə bitən sözlərə nə artırır? Sait ilə başlayan şəkilçi artıranda sait ilə başlayan şəkilçi artıranda bu N bitişdirici samiti ikisinin arasında gəlir. İki saitin arasında. İndi burada problem nədir? Burada müəyyən təsirlik halın şəkilçisi ixtisar olunub deyə, yəni bu gördüyünüz I şəkilçisi müəyyən təsirlik halın şəkilçisidir. Bu burada ixtisar olunub. Almasını, heyvasını və narını görmədim. Sadəcə bunu ixtisar edib sizə verirlər ki, sizi çaşdırmaqdan ötəri. Bu ixtisar olub deyə, buradakı N bitişdirici samiti gördüsə, bilin ki, buradakı I samiti ixtisar olunub. Yəni təsirlik hal şəkilçisi, müəyyən təsirlik halın şəkilçisi ixtisar olunub. Sadəcə olaraq ya da sualı salan şəxslər həmin I şəkilçisini ixtisar edərəkdən sizi çaşdırmaq üçün bu sualı salıblar. Burada N bitişdirici samiti gördüsə, bilin ki, həmin söz hansı haldadır? Müəyyən təsirlik haldadır. Niyə? Çünki N qeyri-müəyyən təsirlik halın xüsusi şəkilçisi yoxdur deyə onunla hər hansı bir saitlə başlayan şəkilçiyə artıra bilməz. Artırıla bilmədiyinə görə də orada N bitişdiricisinin heç bir ehtiyacı qoyulmağa heç bir ehtiyacı yoxdur. Ona görə də doğru cavab nə olacaq? Müəyyən təsirlik hal.